İran və NATO-nun yeni Cənub qanadı olmaq istəyir. Bir neçə gün öncə Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoriyandan Alyansın hərbi komitəsinin nümayəndələri arasında görüş baş tutub. Ermənistan görüşün hərbi strateji məqsədlə həyata keçirildiyini təkzib eləsə də, sonrakı hadisələr bunun tamamilə doğru olduğunu göstərir. Qriqoriyan ölkədə hava bazalarının tikintisi və raketdən müdafiə bölmələrinin yerləşdirilməsini təşviq eləmək niyyətini vurğulayıb. Katibin sözlərinə görə bu bazalar NATO qoşunlarına quru və hava böyrnmələrini qəbul etməyə hazır olacaq. Analitiklərin fikrinə görə Yerevan qərb yönümlü siyasət aparsa da Moskva amilini nəzərində saxlayır. Çünki daha əvvəl Tbilisi və Kiyevin Kremlin ilə olan acı təcrübələrini yaşamaq istəmir. Bu ə Ermənistanın istədiyi və atdığı addımlardır. Amma bu hansı real nəticələr verə bilər Ermənistan üçün bu müəmmalıdır və sual altındadır və mən düşünmürəm ki, Ermənistan bu gün elə məqsədinə doğru yaxınlaşmağı qarşına məqsəd qoyub. O sadəcə Qərblə yaxınlaşmaq istiqamətində atdığı addımlar ə göstərmək istəyir və fon yaratmaq istəyir ki, həqiqətən Ermənistan Qərblə yaxınlaşır. Paşinyan hökumətinin Qərb dövlətləri ilə əməkdaşlığını, xüsusən Birləşmiş Ştatlar və Fransa yüksək qiymətləndirir. Amma Qərb Ermənistan daxilində və orduda xeyli Rusiya pərəskadrlarının olmasından narahatdır. İrəvan müttəfiqlərinin idarələrinin Rusiya agentlərindən təmizlənməsi üzrə işlər aparıldığını əmin eləməyə çalışır. Prosesdə Qərbən kəşfiyyat xidmətlərindən operativ dəstək də gözlənilir faktiki olaraq Rusiyaya qarşı yeni bir cəbhə açdılar. Və bu indiyə qədər bizim ə, üzərində durmuş tezisdə sübut eləyir. Biz deyirdik ki, Abş bölgədə ona görə sürətli sülhdə maraqlıdır və Azərbaycan və Ermənistan buna məcbur edir ki, sülh müqaviləsi imzalandı kimi Abş öz ordusunu gətirib Ermənistan yerləşdirəcək, buradakı öz ordusunu çıxaracaq, Ermənistan hava şəraitlərinə və quru şəraitlərinə ustaları göndərəcək. Və bu açıq şəkildə bəllidir bu plan. İndi artıq biz bunun reallaşdığını görürük. Sonuncu danışıqlarda aprelin 5-də baş tutan görüşün davamı olaraq strateji razılaşmaların əldə edildiyi də bildirilir. Sözü gedən tarixdə keçirilən Brüssel görüşündə Yerevana maliyyə yardımının göstərilməsi qərarı alınıb. Rəsmi məlumata əsasən Avropa İttifaqı Ermənistana 270 milyon avro, Amerika Birləşmiş Ştatları isə 65 milyon dollar ayırıb.